Hoş gördük. İqtisadiyyat xəbərlərini təqdim edirik studiyada. Mənəm Namiq Əliyev. Öncə bugünkü buraxılışımızın qısa xəbər başlıqlarına nəzər salırıq. Dünya Bankı Qarabağın bərpası üçün təcrübəsini bölüşməyə hazır olduğunu bəyan etdi. Gələn ay Praqada Azərbaycan-Çexiya hökumətlərarası komissiyasının növbəti, sadəcə 5-ci iclasının keçirilməsi nəzərdə tutulur. Yeni əməkdaşlıq imkanları araşdırılacaq. Neftin qiyməti 100 dollara yaxınlaşır, lakin ekspertlər qara qızılın dəyərinin uzun müddətə bu həddə qalacağını düşünmür. Volatillik qiymətlərdə deyil də proqnozlardadır. Bu və ya digər xəbərlər isə daha ətraflı az sonra, indi isə efirimiz iqtisadi xülasə ilə davam edəcək. Başladıq. Bakı-Tbilisi-Ceyhanla tranzit neftinin nəqli kəskin artıb. Belə ki, bu ilin yanvar ayında Azərbaycanda magistral neft kəmərləri ilə 2980,7 min ton neft nəql edilib ki, bu da 2021-ci ilin göstəricisi ilə müqayisədə 5,7% çoxdur. Dövlət Statistika Komitəsindən verilən məlumata görə nəql etmənin 77,2% Bakı-Tbilisi-Ceyhan neft ixrac kəməri ilə həyata keçirilib. İşğaldan azad olunan ərazilərdə hazırki mərhələdə mövcud qaz təchizatı şəbəkəsinin inventarlaşdırılması məqsədi ilə araşdırmalar davam etdirilir. Şuşa şəhəri, Hadrut qəsəbəsi, Xocavəndin Tuğ, Böyük Tağlar, Zoğalbulaq, Azıq, Edilli, Axullu, Ağbulaq, Şəxər kəndlərinin, Füzulinin Qacar kəndində yerləşən keçmiş hərbi hissənin mövcud qaz xətlərinin inventarlaşdırılması yekunlaşıb. Sözü gedən yaşayış məntəqələrində qaz təchizatı şəbəkəsinin elektron xəritələri və texniki məlumatlar hazırlanıb. İşğaldan azad olunan ərazilərin bərpası çərçivəsində Füzulidə çoxmənzilli binaların tikintisi üçün smeta sənədlərinin hazırlanması tezliklə başa çatdırılacaq. Mənzil İnşaatı Dövlət Agentliyinin məlumatına görə, artıq yaşayış məhəlləsinin ərazisinin şaquli planlaşdırılması üçün açıq tender elan olunub. Bu sənədlər dövlət ekspertizasından keçdikdən sonra tikinti işlərinin yerinə yetirilməsi üçün açıq tenderlər elan ediləcək. Azərbaycanda aqrar sektor 3% böyüyüb. Belə ki, bu il yanvar ayında Azərbaycanda 394,6 milyon manat dəyərində kənd təsərrüfatı məhsulları istehsal edilib. Qeyd olunan göstərici ötən ilin eyni dövrü ilə müqayisədə 2,7% çoxdur. Son bir ildə ölkədə istehsal edilən bitkiçilik məhsullarının dəyəri 4,8% artaraq 20,7 milyon manat, heyvandarlıq məhsullarının dəyəri isə 2,6% artaraq 373,9 milyon manat təşkil edib. Böyük Britaniyada inflyasiya yanvar ayında da son 30 ilin ən yüksək səviyyəsinə yüksəlib. Bu, İngiltərə Mərkəzi Bankının daha aqresiv şəkildə faiz artıracağına dair gözləntiləri də artırıb. Baxmayaraq ki, analitiklər Mərkəzi Bankın inflyasiyanın dəyişməyərək 5,4% səviyyəsində saxlayacağını gözləyirdi. Amma inflyasiya aylıq 0,1% artıb. Baza inflyasiya da 4,4%-ə yüksəlib. Xülasəni izlədik, indi isə xəbərlərimizə keçid alırıq. Avropa İttifaqı və Dünya Bankı Azərbaycandakı islahatları dəstəkləyir. Bununla bağlı artıq saziş də imzalanıb. Bundan başqa, Dünya Bankı Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin bərpasında iştirak etməyə hazır olduğunu da bəyan edib. Dünyanın müxtəlif yerlərində oxşar məsələlərdə Dünya Bankının böyük təcrübəsi var və hökumətlərin müraciəti əsasında yenidən qurma və bərpa layihələrində iştirak edir. Əgər Azərbaycan tərəfindən də belə müraciət olarsa, biz bu sahədə öz təcrübəmizi bölüşməyə, dəstək verməyə hazırıq. Bugünə dək Dünya Bankı 50-dən çox layihənin həyata keçirilməsi üçün Azərbaycana ümumilikdə 3,5 milyard ABŞ dolları məbləğində kredit ayırıb. İndiyə dək bu qurumdan 52 layihə üzrə 4 milyard dollardan artıq dövlət zəmanətli investisiya cəlb edilib. İqtisadiyyat Nazirinin birinci mavini Elnur Əliyevin sözlərinə görə, Avropa İttifaqı 2021-ci ildə 15,2 milyard ABŞ dolları dəyərində dövriyyə ilə Azərbaycanın əsas ticarət tərəfdaşı olub. Hazırda Azərbaycanda Avropa İttifaqından olan 1700-dən çox şirkət fəaliyyət göstərir. Qarşılıqlı sıx əməkdaşlığın davamı olaraq bugün Avropa İttifaqı ilə imzalanan Azərbaycan üçün çevik texniki yardım aləti üzrə inzibati saziş isə ölkəmizdə islahatların dəstəklənməsinə xidmət edəcək. Avropa İttifaqı tərəfindən maliyyələşdirilən ümumi büdcəsi 5,125 milyon avro təşkil edən 3 illik proqram Dünya Bankı tərəfindən idarə olunur. Avropa İttifaqı və Dünya Bankının imzaladığı Azərbaycan üçün çevik texniki yardım aləti üzrə inzibati saziş çərçivəsində ayrılan vəsait Azərbaycanın müəyyən etdiyi 5 milli prioritetə uyğundur. Bu alət koronavirus pandemiyasının təsirlərinin aradan qaldırılması istiqamətində təsirli olacaq.
Astav Çevik Addımlar Platforması kimi nəzərdə tutulub və hökumətə daha dinamik addımlar atmaqda yardım edəcək. Sözsüz ki, bu təşəbbüsün uğuru bizim uğurumuzdur. Proqramın məqsədi Azərbaycan hökumətinə Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərə uyğun olaraq məsləhət, analitik dəstək göstərilməsini təmin etməkdən ibarətdir. Bu dəstək sosial inklüzivliyi və bağlantıları gücləndirməyə, iqtisadi islahatlara təkan verməyə, dövlət sektorunun idarəçiliyini gücləndirməyə, habelə COVID-19'un təsirlərinin səmərəli şəkildə aradan qaldırılmasına kömək edəcək. ASTAP proqramı Avropa İttifaqının 4 tərəfdaşlıq prioritetinə əsaslanır. ASTAP proqramı hökumətin təxirə salınmaz prioritetlərinə cavab verən konkret fəaliyyətləri əhatə edir. Layihə ölkədə su təhlükəsizliyi, dövlət müəssisələrinin idarə olunması, eləcə də ağıllı kəndlər təşəbbüsü kimi bir çox tətbiqləri əhatə etməklə eyni zamanda dəstəkləyəcək. Səbuhi Vaqifoğlu, Emin Qəhrəmanzadə, İqtisadiyyat xəbərləri. Azərbaycan dünya ölkələri arasında etibarlı tərəfdaş kimi nüfuzunu möhkəmləndirməkdədir. İqtisadi islahatların başladığı dövrdən, yəni 1995-ci ildən bəri 2021-ci ilin 9 ayı da daxil olmaqla, ölkə iqtisadiyyatına daxili və xarici mənbələrdən yatırılan ümumi sərmayələrin həcmi 299 milyard 400 milyon ABŞ dolları təşkil edib. Bunun 51%-ə qədəri xarici investorların payına düşüb. Ölkəmiz bugün də investisiya cəlb ediciliyini saxlamaqdadır. Azərbaycanla sıx iş birliyi quran ölkələrdən biri də Çexiyadır. Qarşılıqlı əməkdaşlığın davamı olaraq mart ayının əvvəllərində paytaxt Praqada Azərbaycan-Çexiya hökumətlər arası birgə komissiyasının iclası keçiriləcək. Bu mövzunu əməkdaşımız Əli Rızaev davam etdirəcək. Azərbaycan-Çexiya iqtisadi əlaqələrindən danışacağıq. Bu iki ölkə arasında siyasi iqtisadi əlaqələr yüksək səviyyədədir. Münasibətlər qarşılıqlı dostluq və tərəfdaşlıq prinsiplərinə əsaslanır. Azərbaycanda sənaye, ticarət, xidmət, tikinti və nəqliyyat sahələrində fəaliyyət göstərmək üçün 22 Çexiya şirkəti qeydiyyat alınıb. Ölkələr arasında indiyə kimi 30-a yaxın sənəd imzalanıb. İnvestisiya əməkdaşlığının inkişaf etdirilməsi üçün də müvafiq işlər görülür. Belə ki, Çexiyadan Azərbaycana 37,5 milyon dollar, Azərbaycandan Çexiyaya 55,8 milyon dolar sərmayə yatırmaya da keçirilib. İqtisadi münasibətlərin genişləndirilməsi isə qarşıdakı hədəflərdəndir. Mart ayının əvvəllərində Praqada Azərbaycan-Çexiya hökumətləri arası komissiyanın növbəti 5-ci iclasının keçirilməsi nəzərdə tutulur. Məqsəd, iqtisadi sahədə əməkdaşlığın mövcud vəziyyətinin və inkişaf perspektivlərinin müzakirəsi, yeni əməkdaşlıq sahələrinin müəyyən edilməsidir. İqtisadiyyatın müxtəlif sahələrində, eyni zamanda ticarət, enerji, kənd təsərrüfatı, qida təhlükəsizliyi, informasiya-kommunikasiya texnologiyaları sahələrində geniş əməkdaşlıq imkanları mövcuddur və bu potensialdan düşünürük ki, həm Çexiya investorlar, həm Azərbaycan investorları faydalana bilərlər. Ötən il iki ölkə arasında ticarət dövriyyəsinin həcmi 307 milyon 450 min dollar təşkil edib. Bu həm də 2020-ci illə müqayisədə ticarət dövriyyəsinin 11,5% artımını özündə əks etdirir. Görünənsə həm də odur ki, dünya ölkələri ilə Azərbaycanın ticarət və sərmayə əməkdaşlığı artmaqdadır. Azərbaycan investisiya cəlb ediciliyini saxlamaqdadır. Hazırki dövrə qədər ölkə iqtisadiyyatına daxili və xarici mənbələr hesabına 300 milyard dollara yaxın investisiya yatırılmışdır ki, bunun da 51%-ə yaxını xarici investisiyaların payına düşür. 2021-ci ilin 9 ayı ərzində daxili və xarici mənbələr hesabına ölkəmizə 8,6 milyard dollar investisiya yatırılıb və bunun 4,9 milyardı xarici investisiyaların payına düşür. 2020-ci ilin müvafiq dövrü ilə müqayisədə bu 13,6% artım deməkdir. 2021-ci ildə ölkəmizin xarici ticarət dövriyyəsinin həcmi isə 33 milyard 912 milyon 500 min dollar olub ki, bu da 38,6% artım deməkdir. Ötən il həm də qeyri neft məhsullarının ixracı əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə 47,2% və ya 870 milyon 100 min dollar artaraq 2 milyard 713 milyon 400 min dollar təşkil edib. Əli Rzayev, Elşad Heydarov, Mümtaz Xəlilzadə, İqtisadiyyat Xəbərləri. Son günlər geosiyasi faktorlar və şaxtalı hava şəraiti qara qızılın qiymət artımını dəstəklədi. Bu aydın məsələdir. Lakin bu davamlı xarakter alarsa, neftin bir bareli üçün qiymət 100 dolları ötə bilərmi? Maraqlıdır ki, hazırki şəraitdə volatillik qiymətlərdə deyil, proqnozlardadır. Sürət izləyək. 2014-cü ilin payızından bəri ilk dəfə Brent markalı neftin qiyməti 96 dolları ötüb.
Londonun ICE birjasında ticaret zamanı aprel futuresleri bahalaşarak $96.05 təşkil edib. Azerlight markalı neft isə $99.70 ticaret olunur. Forbes analitiklerinin qənaətinə görə neftin qiyməti uzun müddətə 90-100 dollar həddində qala bilməyəcək. Səbəb isə geosiyasi vəziyyətin nizama salınması və gec-tez tədricən havaların istiləşəcəyi ilə bağlıdır. Maraqlı bir vəziyyət yaranıb. Bəzi ekspertlər yaxın zamanlarda qiymət sıçrayışını istisna etməsə də əksəriyyət qara qızılın dəyərində azalmanın olacağını proqnozlaşdırır. Bugün xüsusən də qərb ölkələrində, Avropa ölkələrində neftin hasilatı yalnız bazar faktorlarına görə deyil, həm də siyasi məsələlərə görə məhdudlaşdırılır. Belə ki, ictimai rəy neft və qazdan istifadənin məhdudlaşdırılması və qlobal istiləşmənin də azalmasını tələb edir və buna görə də artıq neft hasil edən şirkətlərin bir çoxu, aparıcı Avropa və Amerika neft hasil edən şirkətləri, xüsusən də Avropa şirkətləri neft hasilatına bütün xərclərini azaldıblar. Qiymətlərin 100 dolları ötəcəyi ilə bağlı fikirlərə aydınlıq gətirərək bildirək ki, geosiyasi dəyişikliklər hər zaman enerji resurslarının dəyərinə təsir edib. Məhz bu səbəbdən də hələ ki futureslərin qiymətlərində artımlar müşahidə edilməkdədir. Now just a quick word on me. Nəzər almaq lazımdır ki, qiymət sıçrayışla artıb. Artıma təsir edən amillər isə hələ də aradan qalxmayıb. Söhbət təklifin azalması fonunda qlobal iqtisadi artımın sürətlənməsindən gedir. Ukrayna böhranı da qiymətə təzyiq edir. Həmçinin hazırda soyuq hava şəraitinin ən pik dövrüdür. Hava şəraiti Amerika qitəsinin cənubunda daha kəskin olduğu üçün Perm hovuzu buxtasında neftin hasil edilməsində çətinliklər yaradır. Digər faktor isə təklifin çatışmazlığı ilə bağlıdır. Neft qiymətlərinin formalaşmasında tələb və mövcud satış həcmləri arasında balans da mühüm əhəmiyyət daşıyır. Hazırda isə neftin dünya ehtiyatları o qədər də çox deyil. Bu səbəbdən də analitiklər hesab edir ki, qara qızılın yüksək qiymət həddi uzun müddətli olmayacaq. Yaxın zamanlarda qiymətlər bir barrel üçün 75-79 dollar həddinə qayıdacaq. Namiq Əliyev, Rövşən Əliyev, Sehra Cazadoğlu, İqtisadiyyat Xəbərləri. Dünya bazarlarında isə misin bir tonunun qiyməti 9800 dollara yaxınlaşır. Lakin son günlər ekspertlər qiymətlə bağlı pessimist proqnozlar sərgiləyir. İsveçrənin UBS bankı gələn il üçün mis qiymətləri ilə bağlı proqnozuna düzəliş edib. Dekabr ayında 2023-cü il proqnozunu 12.000 dollar müəyyən edən bank indi 11.500 dolları maksimal həd kimi müəyyən edib. Son günlər birjalarda da misin qiymətində sıçrayış müşahidə olunmur. Gündəlik qiymət dəyişikliyi baş versə də, London Metal Birjasında misin 1 tonunun qiyməti bu ay 9.800 dollara çatmayıb. Halbuki 2020-ci ilin martında qiymət 10.260 dollar idi. Həmin vaxt bu qiymət 10 ilin rekordu hesab edilirdi. Bu strateji məhsulun qiymətində durğunluğun da səbəbi məlumdur. Çin, Yaponiya, Amerika Birləşmiş Ştatları və Avropa İttifaqında tələbatın azalması fonunda hasilat sabit qalıb. Rusiya, Kongo, Peru və Botsvana kimi iri istehsalçılar hasilatı azaltmağı düşünmür. Bu il bazara 26 milyon tona yaxın mis çıxarılması gözlənilir ki, bu da ötən ildəkindən 3,7% çoxdur. Dünyada inşaat işlərinin ləngiməsinə baxmayaraq, şirkətimiz çox yaxşı nəticə əldə edib. Bu səbəbdən işçi sayını 1000 nəfərdən 1500-ə qaldırmaq istəyirik. Pandemiyanın ilk dövrlərində elektronika məhsullarına tələbatın artması misə də tələb artırdı. Nəqliyyatın əlaqələrinin və təchizatın pozulması nəticəsində ambarlarda qalan ehtiyatlar tükəndi və qiymət sıçrayışı baş verdi. Son bir ayda əksər ölkələrdə məhdudiyyətlər ləğv olunduğu üçün elektronika məhsullarının istehsalı və satışında durğunluq yaranıb. Son illərdə daha bir sektorda misdən imtina olunur. 150 il insanları rabitə əlaqəsində xidmət etmiş mis məftillər indi optik lifli kabellərdən əvəz olunur. Bu da yaxın illərdə 1000 tonlarla mis məftilin təkrar emala qayıdacağını göstərir. Lakin proses tədrici olduğu üçün bazara təsiri də ciddi olmayacaq. Vüqar Ələskərov, Nuray Mustafa, İqtisadiyyat Xəbərləri. Bax belə, əziz tamaşaçılar, İqtisadiyyat Xəbərlərindən bugünlük bu qədər. Efirimiz isə ATV Xəbərin əsas buraxılışı ilə həmkarım Samirə Mustafayevanın təqdimatında əsas buraxılışla davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.